Düşünürüm ki Ermənistandan hər hansı bir təxribat gözləmək mümkündür. Çünki Ermənistanın sərbəst qərar vermək imkanları çox məhduddur və biz bu 30 ilə yaxın müddətdə həm beynəlxalq qurumların, o cümlədən yaxın ətrafımızda olan dövlətlərin Ermənistanın təcavüzkar siyasətinə qarşı, işğalçılıq siyasətinə qarşı hər hansı bir təpkisinin şahidi olmamışıq. Onlar işğalçı ilə işğala məruz qalan arasında hər hansı bir fərq qoymayıblar və BMT Təhlükəsizlik Şurasının qətnamələrinin də icrası ilə bağlı Ermənistana bir təzyiq təsir imkanlarını da, rıçaqlarını da işə salmayıblar. O nöqtəyə nəzərdən Ermənistan bu cəzasızlıq mühitindən istifadə edərək zaman-zaman bəzi addımlar atıb və bu addımlar da 2020-ci ildən bugünə qədər biz bunun həm şahidi oluruq, həm də Ermənistanın bu bizim kəndlərlə bağlı qərarının bu qədər gecikməsi də mənə elə gəlir ki, bir qədər Ermənistanın o cəzasızlıq mühitindən istifadə etməsidir. Zaman-zaman bölgədə sülhün və əminamanlığın bərqərar olunmasında güya maraqlı olan dövlətlər, elə ATƏT-in Minsk qrupunun keçmiş həmsədirləri, o cümlədən Avropa İttifaqı və digər qurumlar Ermənistana çağırış etmək əvəzinə Ermənistanı bu və ya digər formada şirnikləndiriblər. Baxın, son vaxtlar həmin o beynəlxalq qurumlardan, Avropa İttifaqından və yaxud da ki, böyük dövlətlərdən Ermənistandan Azərbaycanın işğal altında olan ərazilərlə bağlı hər hansı bir çağırış səslənmir. Baxın, əvvəlki dönəmlərdə haradasa güya bunlar balansı qoruyurdular demək mümkün idisə, indi biz bunu deyə bilmirik. Ona görə ki, Ermənistan üzərinə öhdəlik götürüb, bizim 4 yaşayış məntəqəmizi tez bir zamanda, yəni o yaşayış məntəqələrini indi verilişdə də siz onları səsləndirdiniz, Bahalın Sayırım, Aşağı Əski Para, Xeyrimli və Qızıl Hacılı ilə bağlı ən azından çağırış etmirlər ki, yəni gərginlik aradan götürülsün. Yəni bu 4 yaşayış məntəqəsini Paşinyan artıq neçənci həftədir müzakirə edir. Parlamentdə tərəfdarları qarşısında açıq müzakirələr, sonra saatlarla qapalı müzakirələr nə qədər uzadacaqlar bunların məsələni və bunu uzatmaqla bir növ Azərbaycanı da müəyyən addımlara təhrik etmək istəyirlər. Amma biz səbirli və təmkinli siyasət yürüdürük və ümid edirik ki, Başnazirin müavini, hörmətli Şahin Mustafayevin sonuncu, yəni xəbərdarlığı, mən belə onu təkcə görüşüm, həm də xəbərdarlıq kimi qiymətləndirirəm. Ermənistan tələsməlidir və bu qərarı verməlidir. Ermənistanın hələ üzərinə götürdüyü bir neçə mühüm məsələlər var ki, onların həlli gecikməməlidir və Ermənistan təəssüflər olsun ki, bu prosesi uzada-uzada gedir. İndi biz aprelin 5-inə qədər gözləyək ki, hə, bu burada deməli Avropa İttifaqı, o cümlədən ABŞ-ın dövlət katibi ilə deməli Ermənistanın baş nazirinin görüşü olacaq, hələ ondan sonra hansısa addımlar atacaq. Bu belə olmamalıdır. Artıq mart ayı da başa çatır. Bu ay ərzində, hətta ayın əvvəlində Ermənistan praktiki addımlar atmalıydı bizim yaşayış məntəqələri ilə bağlı. Təəssüflər olsun ki, hələ də biz onun şahidi olmuruq. Bəzi pozitiv addımlar var, dəyərli Çınar xanım. Yəqin ki, hükumət müəllim də bu məsələni bilir və izah edib. Wikipediyada bəzi sənədlərdə onlar yaşayış məntəqələrini artıq erməni toponimləri kimi deyil, yəni Azərbaycan toponimlərinin adları kimi təqdim edirlər. Bu, bilirsiniz, bizim üçün hər hansı bir, belə deyək də, ümid verici məlumat o mənada daşımalıdır ki, ermənilər başa düşürlər ki, o yaşayış məntəqələrini Azərbaycana təslim etməlidirlər. O yaşayış məntəqələri indi onlar deyirlər ki, strateji əhəmiyyət daşıyır. Nə də orada Rusiyadan gələn qaz xətti keçirdi. Yəni biz ona hər hansı bir təhlükə yaratmaq fikrində deyirik. Ermənistan bugün sülh müqaviləsinin imzalanması o Azərbaycanla normal qonşuluq münasibətləri haqqında düşünməlidir. O cümlədən o kərki ilə bağlı artıq danışıq masasında müəyyən müzakirələr getməlidir. Hələlik isə gördüyümüz odur ki, Ermənistan 4 kəndin
boşaldılması istiqamətində müəyyən addımlar atır, amma yəni bu hesab edirəm ki, yetərincə deyil və beynəlxalq qurumlar da bu məsələdə Ermənistana təzyiq göstərməlidirlər, Ermənistanı tələsik deməzdim, yəni praktiki addımlar atmağa dəvət etməlidirlər.